zaman göstərər. Ümumiyyətlə, klubun gələcək strategiyası ilə bağlı və yaxud da növbəti mövsümlə bağlı, bundan əvvəlki mövsümdə də ki, bu mövsümlə bağlı, klubun fəxri prezidenti Orxan Məmmədovla, yəni görüşüb müzakirələr aparırsınızmı və növbəti periodda nə düşünür transfer siyasəti ilə bağlı? Çünki transferləri görür ki, transferlər, son dönemde edilen transferler, xüsusilə bu mövsüm, cari mövsümdə edilen transferler Zirəyə əlavə güc qatıb və oyun olarak da, həm oyuncu profilleri olarak da görürsən Azərbaycan çempionatından bir pillə yuxarıdır, yəni bəzi oyun görüşü olarak, oyun ağlı olarak. Belə deyək, mən məhz bu komandanı seçməyimdə də əsas amillərdən biri oydu ki, komandanın fəxri prezidenti Orxan müəllim futbolu sevən, futbolu bilən bir şəxsdir. Bizim də məhz komanda mənə təklif etdikdə ilk görüşümüzdə. Əslində, mən belə deyək də, futbol klubu tartıqdan bitirdikdən sonra bir il, iki il biraz fasilə vermək istirdim və düşünürdüm ki, biraz dincəlim, ondan sonra məhz fəaliyyətinə başlayayım. Amma o, onunla görüşümüzdən sonra, haradasa bir saatə yaxın görüşümüz baş tutdu. Ondan sonra razılıq verdim ki, dərhal məhz fəaliyyətinə başlayayım. Məhz bu komandanın da əsas üstünlüklərindən biri odur ki, Orxan Məmmədov kimi, Orxan müəllim kimi bizim rəhbərimiz var, fəxri prezidentimiz var. Bizim mütəmadi görüşlərimiz olur Orxan müəllimlə, müəllimlə. Çox tez-tez görüşürük. Bəzən olur bu, həftə içi daima davam edir və yaxud da ki, iki həftədən bir, ən gec iki həftədən bir görüşürük, komandanı müzakirə edirik, hər hansısa bir problemlər müzakirə olunur. Gələcəyə atılacaq addımlar müzakirə olunur. İnkişaf yolunda necə sürətləndirə bilərik komandamızın inkişafını. Bu yöndə çox işlər görünür. Çoxsu da pərdə arxası qalınır, qalır və onu çox adam görmür, hiss eləmir. Ümumiyyətcə, mənə çox xoşdur bu komandada olmaq, bu komandada işləmək. Mənə yaradılan şərait və ən vacibdə mənə yaradılan atmosfer mənə çox məmnun edir və baxsan, daha böyük həvəslə işləyirsən, daha böyük istəyinə və daha böyük məsuliyyətlə çalışırsan. Çalışırıq. Siz transferlərə də bağlı bəzi xahişlər oldu mənim tərəfindən. Onlara da reaksiya verildi, sağ olsunlar. Biz də çalışırıq ki, maksimum eləyək ki, böyük maliyyət xərclərimiz olmasın futbolçuların transferlərinə. Və bu ildə keçən ilə müqayisədə büdcəmizdə o qədər ciddi fərq yoxdur. Bir balaca haradasa bəlkə 10% fərq var keçənki büdcəmizlə bu ilki büdcəmiz arasında. Və sadəcə olaraq bəzi futbolçular uğurlu alındı transferləri və oyun da bilirsiniz, kənardan da izlənilirsən, baxırlar, futbolçular da baxır, futbolçular da həssas bir toplumdur. Baxırlar ki, hər hansısa bir komandada müəyyən məsələlər ciddi səviyyədədirsə, yaxşı atmosfer varsa, baxırsan ki, maliyyə gəldikdə bəzi güzəşlər olunur, komandaya gələmək istək olur. İstər bu legionerlər də elədi, istər yerli futbolçuları da elədi. Qurduğun işdən çox yaxşıdır. Yəni, mən bunu canlı şahid olmuşam, Qurban müəllimin neçə illər ərzində Qarabağda qurduğu bu işləri. Və həmişə də özümə Qurban müəllimin iş prinsiplərini, iş metodikasını, futbol fəlsəfəsini nümunə götürürəm. Və çalışıram ki, canlı şahid olduğum, praktikada gördüyüm məsələləri öz həyatımda və Zirədə tədbiq edeyim. Nə dərəcədə uğurlu alınacaq, alınmayacaq, bilirsiniz, bunlar hamısı əvvəlcədən proqnoz vermək olmur, amma ən azından çalışıram ki, düz bildiklərimi icra edeyim.